Salam hörmətli kanal izləyicilərimiz. Bugün biz sizlərə satışa çıxmış yeni bir mənzil təqdim edirik. Yeni tikili binada yerləşir. Xırdalan şəhərinin tam mərkəzində Heydər Əliyev prospekti yol kənarı bazarın qarşısında. 16 mərtəbəli binanın 11-ci mərtəbəsində ümumi sahəsi 90 kvadrat olan super təmirli mənzildir. Sizə təqdim elədiyimiz qonaq otağıdır. İki otaqdan üç otağa düzəlmə mənzildir. Bu gördüyünüz qonaq otağıdır. Döşəmə parket, kombisi hazır çəkilib işləyir vəziyyətdə. Burada uşaq otağımız yerləşir. Hər bir otağın pəncərəsi var. Təmirdən yeni çıxıb və təmirdən sonra yaşayışı olmayıb. Bina haqqında nə deyə bilərik? Tam yaşayışlı binadır. Qazı kupçası var. İki işləyi lifti var, tam yaşayış, hər bir şərait qurulub. Dayanacağa, məktəbə, astronof, qayabana biləmi, tükkan, bazar, hamısı yaxınlığında yerləşir. Burada digər bir otaq, üç otaq, mətbəx, sanitar qovşağı, hamısı super təmirlidir, kombisi hazır, işləyi vəziyyətdə. Burada mətbəx, geniş mətbəxi var. Mətbəxdən balkona giriş, kombisi görürsünüz balkondadır. Giriş qapısı, dəhlizi. Çox gözəl təmir olunub, çox gözəl dizayn verilib evə. Keyfiyyətli materiallardan istifadə olunub. Və sanitar qovşağımız, belə bir sanitar qovşağımız var. Hər şey öz yerində hazır. Mənzili alan adam köçüb rahat, sərbəst yaşaya bilər. Qiymət 105 min manat təşkil edir. Nəqdi pula satılır. Nisiyə kredit verilmir. Mənzil haqqında ətraflı məlumat almaq istəsəz, elanın altında əlaqə telefonlarımız qeyd olunur. Zəng vurub maraqlana bilərsiniz. Satışa çıxmış yeni evləri izləmək üçün kanalımıza abunə olub bildirişləri açmağı unutmayın. Sağ olun.